Leyla, söz səndədir. Sabahın xeyir Leyla, sabahın haradasan xeyir, sən indi? Salam, hər vaxtınız xeyir. Bəli, hazırda biz Qobustan rayonundayıq və Azərbaycan televiziyası olaraq buradan birbaşa bağlantıdayıq. Burada olmağımızın isə tək və tarixi səbəbi var. Düz 103 il bundan öncə, sentyabrın 15-də Nuru Paşanın başçılığı ilə Türk ordusu Bakını azad etdi və hazırda da ondan sonra isə təbii ki parad təşkil olundu. Sentyabrın 14-ünə keçən gecə Bakı üzərindən növbəti həmlənin qarşısı alındı və sentyabrın 15-də döyüşlər çox uzun sürmədi. Türkiyə-Azərbaycan ordusunun birliyi ilə parlaq qələbə əldə olundu və növbəti gün təbii ki parad təşkil olundu və indi də sentyabrın 15-i 2021-ci il parad təşkil olunur və artıq bir neçə dəqiqədən sonra yürüyüş təşkil olunacaq. Onu da deyim ki, hazırda burada Azərbaycan ordusunun general, zabit, əskərləri, eləcə də Türkiyə Silahlı Qüvvəsinin nümayəndələri buradadılar və bir neçə dəqiqədən sonra Hacı Dərə şəhidliyi istiqamətində bu yürüyüş start götürəcək və bu dəqiqələrdə elə Bu dəqiqələrdə biz efirə qoşulduğumuz anda yürüyüş barədə artıq məlumat verilir. Hələlik isə bu, buradan, Qobustandan en saylı hərbi hissədən bizim çatdıracağımız informasiyalar bundandır. Mən istəyərdim operatoruma deyərdim, zəhmət olmasa göstərərdin. 100 illiyinə həsr olunmuş möhtəşəm hərbi parad keçirildi. Həmin parad bir daha Azərbaycan-Türkiyə qardaşlığının əbədi sarsılmaz olduğunu dünyaya göstərdi. Bu möhtəşəm paradı izləyən dostlarımız nə qədər sevindilərsə, düşmənlərimiz də bir o qədər xar oldular. Və həmin möhtəşəm paradda hər iki qardaş dövlətin prezidentlərinin çıxışları yəqin ki, hər birinizin yadındadır. O bak Azərbaycan prezidenti Müzəffər Ali Başkomandanımız Bəli, elə bu saatlarda mərkəzi küçələrdə və bir çox yerdə hərbi orkestrin və şəxsi heyətin müşahidə ilə yürüyüş keçirilir.